Fədaidir ki, Ətiyullah ayəsində əmr sahiblərinin məsumlar olmamasına əqli, nəqli. Birinci, qardaş, əgər siz iddia edirsinizsə ki, burada məsum həm şəriətdə belə qaydadır, həm dünyavi qanunlarda, həm şəriətdə belə qaydadır, həm dünyavi qanunlarda da belə. Yəni hər bir ağıllı, məntiqli bir cəmiyyətdə, toplumda, nə bilim, bir idarəçilikdə bu qaydadır ki, iddia edən sübut gətirməlidir. Aydındır? Yəni bir nəfər nəyisə iddia edirsə, o sən sübut eləməlidir ki, sənin burada bir səhvin var, yanlışın var. Aydındır? Ona görə siz sübut eləməlisiniz ki, burada məsum imamlar da bura daxildir bu ayəyə, Nisa 59-a. Bu öz yerində. Bu da sizdə belə dəlil yoxdur. Yəni siz əsrlər boyu heç kəs bunu sübut edə bilməyib. Sübut eləsəydilər zaten hamı imaməti qəbul edərdi. İmamətə dair Qurani-Kərimdə yaxından uzaqdan heç bir dəlil yoxdur. O ki qaldı mənə desən ki, bunu əqli və nəqli ilə sübut elə. Mən birinci nəqli dəlil lazımdır, sonra əqli lazımdır. Yəni ağıl şəriətə tabedir. Sən yazırsan ki, birinci ağılla sübut elə, sonra şəriətlə sübut elə. Yəni hər şey ağılla olsaydı, onda dəlillərə, şəriət dəlilinə ehtiyac yox idi. Aydındır? Birinci şəriət dəlili olmalıdır sənin əlində, sonra ağlın da şəriət dəlilinə uyğun olmalıdır. Aydındır qardaş? Yəni bax Allah Subhanahu va Taala bu ayədə əmr edir. Allah'a itaat edin, peyğəmbərə itaat edin. Düzdür? İki dənə itaat deyir. Əmr sahiblərinin itaatinin qabağında itaat edin kəlməsi işlədir yoxsa yox? İşlətmir. Atiullaha və atiur rasulə və ulul əmri minkum. Əgər imamlar sənin dediyin kimi məsum imamlar olsaydı, məsum nə deməkdir? Yəni Allah tərəfindən qorunan, Allah tərəfindən hifz olunan, Allah tərəfindən məlumatlandırılan, öyrədilən, yəni ilahi bir vəhiy ilə idarə olunan bir imam olsaydı, orada Allah təala deyər ki: "Və ulul əmri və atiu ulul əmri minkum." İtaət sözünü yenə təkrarlayardı. Amma təkrarlamadı. Niyə? Çünki burada deyilən ulul əmrlər, əmr sahibləri. Onlar adi bəşərdir, onlar adi insanlardır. Onlar səhv edə bilər, xəta edə bilərlər. Ona görə olan itaəti kimin itaətinə tabedir? Allahın və peyğəmbərinin buyurduqlarına tabedir. Əgər onlar şəriətə uyğun əmr desələr tabe olursan, şəriətdən kənara çıxsalar tabe olmursan. Aydındır? Əslində bu dəlil bu məsələdə kifayət edir. Lakin əlavətən onu deyə bilərəm ki, bax Allah həmin ayədə Allah təala bu ki, əgər ixtilaf eləsəniz nəyə qayıdın? Allahın kitabına və peyğəmbərinə qayıdın. Düzdür? Allah'a və peyğəmbərinə qayıdın. Deməli ki, əmr sahiblərinə qayıdın. Əgər əmr sahibləri məsumdursa, burada söhbət həmin sənin iddia elədiyin o məsum 12 imamdan gedirsə söhbət, onda mən oraya qayıtmalıyam. İmamlara da qayıtmalıyam. Amma Allah təala deyirmi ki, imamlara qayıt? Ümumiyyətlə orada imam sözü işlənmir. Orada əmr sahibi gedir. Əgər orada Allah təala sənin iddia elədiyin məsum imamları bizə əmr eləsəydi, deyərdi ki, məsum imamlara itaat edin. Məsum 12 imama itaat edin. Bu məsələ. Yaxşı, sizin əlinizdə insanlar arasında olmuş neçə imam var? Yaşamış 11 imam olub, düzdür? 11-in qəbul edici 11 imam olub Əhl-i Beytdən. Yəni bir məzhəbimizin bir rəyinə görə. Bəziləri sizdə 7-sini qəbul edir, 12-sini qəbul eləmir. 7-ci imam dedi ki, burada imamət qurtardı, bu imamət dayandı. Öz məzhəbimizdən olanlar bunu iddia edirlər. Bu qalsın, bu da bir məsələdir sizə irad kimi. Yaxşı, Peyğəmbərimizdən sallallahu əleyhi və səlləmdən sonra 11 nəfər imam oldu. Allah təala deyir ki, əmr sahiblərinə itaat edin. Yaxşı, bu 11-ci imam da yaşadı, hicrətin deyir ki, nə bilim, 100 neçənci ildə dünyasını dəyişdi. Yaxşı, 100 neçənci ildən sonra 1400 bax bugün 15-ci əsrə qədər, hicrətin 15-ci əsrinə qədər, 2-ci əsrdən 15-ci əsrə qədər, bu 13 əsr ərzində və ya 12 əsr, 11 əsr ərzində, bu 11 əsr ərzində insanlar zəlalətdə olublar, kimə itaat eləsinlər? Sizin iddianıza görə olsa, onda hər bir neçə ildən bir imam gəlməlidir ki, insanlar ona tabe olsunlar. Çünki Allahın ayəsi ki, əmr sahiblərinə itaat edin. Aydındır? Əgər bu əmr sahibləri yoxdursa, sizin dediyiniz 12 imam bugün yoxdur da, düzdür? 13-cü ildə qeybdədir. Qeybdə mənə nə xeyir var onun? Mənə nə fayda verir qeybdən olub? Yəni İmam Mehdi deyirsən ki, qeybdədir. Bizə görə ümumiyyətlə doğulmayıb hələ, doğulacaq qiyamətə yaxın. Amma sizə görə doğulub 3 yaşında qeybə çəkilib. Yəni doğulmağı da qəribədir. Bir gecədə anası hamilə qalır, bir gecədə anasının budundan çıxır və girir sirdaba, yəni bağlı bir taxçaya girir, oradan idarə edir 3 il. Körpə uşağa. 3 yaşında da uçur gedir qeybə. Özünlə də əsl Quranı da özünlə aparır. Yəni belə bir imamın mənə nə faydası var? Və min neçə ildir müsəlmanlara nə xeyri dəyib? Hansı müsəlmanların bir xeyrində, şərrində gəlib iştirak edib? Hansı problemləri həll etməyində bizə əl tutub? Belə bir imama Allahın əmr sahiblərinə itaat edin deyə xitab elədiyi ayəni, belə bir imama aid edib, sən nə fayda əldə edəcəksən? Bunlar hamısı, bax qardaş, ay fədai, mən nə danışım, sən gəlirsən Məryəmin İsa'nın doğmasına. O peyğəmbər idi, ona Allah vəhy eləyirdi. Allah bunu Quranda vəhy eləyib. Allah bunu Quranda vəhy eləyib. Sənin İmam Mehdinin anasının budundan çıxmağına dəlilin nədir ki? Buna vəhy var Qurandan, ayə var. İlahi bir vəhy mi var əlində? Onda bugün kimsə gəlib deyə bilər ki, mənə də vəhy gəlir, mənə də filan şey olub, mən də filan şey əldə eləmişəm. Necə sən ona yalancı deyə bilərsən? Aydındır? Ona görə qardaş, yəni bu şeylər iddia edəndə biraz dəlilləri araşdırmaq lazımdır.